bir alkışlar gelsin dostlar. Cəfər Bey'in şərəfinə çok mübarəkdir. Allah xeyir versin. Gün o gün olsun gözəl bəy bizim sağ əli, bütün subay dostların başına. Amin, yenə də amin. Hacının gözləri aydın olsun. Məhəmməd qardaşımızın gözləri aydın olsun. Ey könül var bu ziyafətdə şərafət bu gecə. Ey könül var bu ziyafətdə şərafət bu gecə. Bir gözəl oğlan üçündür bu ziyafət bu gecə. Xəlqimiz qüssi qəmlən İraq olsun yarə bu səfə məclisinə yetməsin afət bu gecə. Olmamış bir kəsə dünyada müşəsəd belə toy. Hamı dəvət olunub məclisə dəvət bu gecə. Əzinəm aydın olsun, gün doğsun, aydın olsun. Bir Cəfər Bəyin şərəfinə gürültülü alqışlar gəlsin. Hamımız ürəkdən deyək, ay Cəfər Bəy, toyun mübarək olsun. Kibriginə qaşına, dostuna, sirdaşına, sağ əli üçəkkinən, sol dışının başına. Mən aşıq ay balam bu toyxanədən, gəlin zövq alaq biz bu gecə bu toyxanədən. İlahidan arzımız budur ki, cəmi subaylar üçün qurulaydı bu toyxanədən. Bugün bir ürək iki insanındır, məsəl də var biz bir onlar. Bugün bir ürək iki insanındır, məsəl də var biz bir onlar. Çox düşünüb etdi götür qoy, təzə bəy üzünə yedir gözəl toy. Çox düşünüb etdi götür qoy, təzə bəy üzünə yedir gözəl toy. İnşallah bir oğlun olsun adını özün qoy. İnşallah bir oğlun olsun adını özün qoy. Öbür yolun gül çiçək olsun, sənin toyun mübarək olsun. Öbür yolun gül çiçək olsun, Cəfər toyun mübarək olsun.
oradan. Əqidəm gözüm nuru, o qəlbimin qururu, hər işimin uğuru, hər sözümün əvvəli, ya Allah, ya Məhəmməd, ya Əli. Ya Allah, ya Məhəmməd, ya Əli deyib bu gözəl məclisimizin qoşa səbəbkarları olan bəy oğlumuz Cəfər bəyin, gəlin qızımızın, gəlin qızımız Rahidə xanımın səbəbkarları olduqları bu gözəl məclisə açılış verək. Mən sözə başlamamışdan öncə, əziz dostlar, boynumuzda haqqı olanlar var. Torpağı vətən, vətəni bütöv eləyən şəhidlərimizdir. Allah cəmi şəhidlərimizi qəni-qəni rəhmət eyləsin. Və hər birimizdən xahiş edirəm, zəhmət olmasa ayağa durağın, şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad eləyin. Bura.
Çok sağ olun. Eyleşiriz zahmet olmasa. Değer verdiğinize göre. Elə bu kəndin də indicə üstündə qərar tutduğumuz bu tüklə kəndinin də şəhidləri var. Allah cəmi şəhidlərimizə qəni-qəni rəhmət eyləsin. Elə kəndimizin şəhidləri də içində olmaq şərti ilə yaralı qazilərimizə Allahdan şəfa diləyək. Qazilərimizi, şəhidlərimizi böyüdüb araya ərsəyə gətirən valideynlərin əllərindən öpürük. El bir oldu, vahid oldu. Allah buna şahid oldu. Haq yolunda şəhid oldu. 3500 nəfərimiz, gözün aydın, Azərbaycan, Şuşayadır səfərimiz. Allahdan arzu edəyin ki, Azərbaycanımızın qazandıqları çox olsun innən belə, nəinki itirdiklərindən. Azərbaycanımıza belə gözəl günlər yaraşır. Bu kəndə belə gözəl günlər yaraşır. Sizlərə həmişə arzu edəyin ki, əziz dostlar, bugün Hacı Ocağında balasının toy şənliyində iştirak edən doğmalar, əzizlər və o ocağa, bu ocağa, bu nura, o dini terminlə desə məhrəm olan insanlar. Hər birimizi bir daha bu gözəl məclisdə salamlayıram. Hər birimizə xoş gəldin deyirəm. Hacının səlahiyyətli nümayəndəsi mənəm, məclisin aparıcı tamadası Əkbər Paşa. Məclisin əvvəlindən ta sonuna qədər sizlərə mənalı istirahət. Yeyin, için, deyin, gülün. Musiqi dolu dəqiqələr, musiqi dolu anlar həmişə nəsibiniz, qismətiniz olsun. Və hər birimiz adından məclisimizin qoşa səbəbkarlarını təbrik edirik. Allahdan arzu edəyin ki, can sağlığı. Çünki can sağlığı olan yerdə dünyanın bütün nazir nehmətlərinə ya durmaq olar, sahib çıxmaq olar. Önəmlisi can sağlığıdır. Bəyimizə, gəlin qızımıza can sağlığı, saadat dolu günlər, xoş ömür gün, xoşbaxt olmağı ilahidən, ulu tanrıdan diləyək. Bizə gəlin, arana düzə gəlin, sizi xoşbəxt olasız, tazə bəy, tazə gəlin. Gələn qonaqlar, sizləri bir daha xoş gördük. Maşallah olsun, hava sərin, şükür Allaha, yeməyimiz, içməyimiz bol, hər cür şərait, hər cür imkan da var. Eşq olsun sizlərə və eşq olsun bu gözəl məclisi quranlara, eşq olsun bu gözəl məclisi yaradanlara, hər birimiz adından Hacı Sicayata göz aydınlığın verə bir ata kimi. Göz aydınlığın verək, gün o gün olsun inşallah yerdə qalan subaylarından görsün. Gün o gün olsun inşallah yerdə qalan nəvələrindən görsün, nəticələrindən görsün, kötücələrindən görsün. Bir daha Hacını təbrik edək, göz aydınlığın verək, xanımını təbrik edək və bütün atalara, analara beləcə övlad toyları, bala məclislərini arzulayaq. Bir qardaş kimi Məhəmməd qardaşımızı təbrik edirik. Qardaş toyunuz mübarək olsun. Bu ailənin bütün varislərini buradan salamlayaq. Bu ocağa, bu nura həmişə belə gözəl-gözəl məclislərə dəvət alaq. Gəlin evinin qohumları, sizləri təbrik edirəm. Hacı, sizə göz aydınlığım verirəm. Ətrafınıza yığılan doğmalar, əzizlər, əmilər, dayılar, hər birimizə göz aydınlığım verirəm. Gün o gün olsun, inşallah bu ocağa köçürdüyünüz gəlin qızımızın qədəmləri ruzulu, çörəkli, bərəkətli olsun. Amin inşallah. Bir daha Hacı Rahibi təbrik edək, göz aydınlığım verək ailəsinə, qardaşlarına, doğmalarına, əzizlərinə və bütün axsaqqallara, ağbirçəklərə. Allah hər iki ocağa, hər iki ailəyə xeyir versin. Əziz dostlar, yeyin için nuş eləyin. Sevgi məhəbbət məclisidir. Belə bir məclisi musiqisi təsəvvür eləmək qeyri-mümkündür. Toyumuzu musiqi çələnginə bəliyən bizim hamımızın sevimlisi, hamımızın əzizi olan Firudin Səfərovdur. Yəqin ki, əlavə heç bir reklama ehtiyac yoxdur. Özünü zor gücünə, pul gücünə reklam elətdirənlər də var. Amma Firinin heç bir reklama ehtiyacı yoxdur. Düzdür mü? Təsdiq edirsə, onda bir alqışlar gəlsin, əziz dostlar. Eşq olsun Firi qardaşımıza, eşq olsun sənətə, sənətkara dəyər verən, qiymət verən dostlara. Həmişə toylarda, şadlıqlarda iştirak eləyəsiniz. Və bizim sənətçi el qızımız Aygün xanım, sizlərə də xoş gəldin deyək, həmişə toylarda, şadlıqlarda. Kişilər, dostlar, qardaşlar, sırada bir xanım var, bir qadın var. Bir alqışlayaq gözəl xanımı. Eşq olsun Aygün xanımı, həmişə toylarda, şadlıqlarda. Və bizim bir fəxri qonağımız da var. Azərbaycanın sevimlisi olan həm şəxsiyyətinə, həm də sənətinə yaxşıca bələd olduğumuz Manaf Ağayev. Alqışlar gəlsin, əziz dostlar. Manaf müəllim, sizlərə xoş gəldin deyək. Bütün məclis iştirakçıları adından həmişə toylarda, şadlıqlarda var olasınız. Əziz dostlar, elə ilk söz, ilk meydan musiqinindir, zəhmət olmasa buyursunlar. Çox sağ olun, var olasınız. Cəfər bəy, bir daha təbrik edirik. Ömrünüzün ən müqəddəs günü olan bu toy gününüz
mübarəkdir qardaşım. Allah xeyrinizi versin. Filip buyurun. Əkbər çox sağ ol. Allah sənə var eləsin. Mən də qardaşım, dostum, Manafı. Manaf xoş gəlmişsən. Bu torpaq sənə əzizdir. Çünki sən burada bizi kimi qardaşların var. Sən elə oğlansan ki, sən bütün Azərbaycanı yoxlayıb, bütün dünyada evin var sənin. Sən gözəl qardaşsan, gözəl sənətkarsan, mənim böyük qardaşımsan sən. Öpürəm səni, Manaf, sağ ol. İstəyirəm elimizin, obamızın gözəl müğənnisi. Mən hər toyda oxuyuram və oxuyacam da. Baloğlan Əşrəfov, Allah onu qəni-qəni rəhmət eləsən. Baloğlan bu torpağa, tükülət kəndinə bağlı bir insandır. Qohumlar var burada. Çünki yad eləmək odur ki, onun gələn mahnılarını ifa eləyəsən. Mən həmişə oxumuşam və oxuyacam da inşallah o mahnılarını oxuyacam. Ondan sonra da Hacın şərəfinə mən hər toylarda dini mahnı oxuyuram. Dini qəzəllərlə oxuyacam inşallah. İlk Hacı toy olduğuna görə mən o mahnı ifa eləyəcəm inşallah. Gəlsin gözəl mahnı. Şirin arzular diləyilən kimi Hər dəm qanad açıb pərvaz edirsən Başımın üstündə mələylər kimi Gəl yuxuma Gəl mələylər kimi Çiçəklər kimi Günah məndə deyil Gözlərimdədir O gözlər görməsəydi görməzdim səni Günah məndə deyil ürəyimdədir O ürək sevməsəydi sevməzdim səni Günah məndə deyil əllərimdədir Onlar ilk dəfə tutduq olundan Günah məndə deyil ayağımdadır Onlar çəkilmədi sənin yolundan Onlar çəkilmədi sənin yolundan Demirəm yanıma İlk baharda gəl İstəsən tufanlı rüzgardan gəl Amma yuxuda yox, aşikardan gəl Gəl sözlü nəğməli, ürəklər kimi Gəl yuxuma Gəl mələklər kimi Çiçəklər kimi Gəl, yuxuma
çiçəklər kimi Sözü de qulağa gelsin Sözə gəl məqam üçündür Sözü de qulağa girsin Sözə gəl məqam üçündür Yox əgər qulağa girmir deməli tam üçündür El atan əlində icra Qol atan əlində dərya Elə zən edir ki dünya 2-3 ədam üçündür Gecənin sabah olunca Açılayan susan zəbanim Səhəri açan xudaya verilən səlam üçündür Oxu bu kitabı ey dost Oxu gör nələr var onda Oxu bu kitabı bil ki bu kitab muğam üçündür Hacı Pünhan gözündən iki damla yaş süzüldü Dedi ki birisi Hüseyin üçündür O biri anam üçündür Allah bizim Cəfər bəyimizə Xanım Fatma-i Zəhra Həzrəti Əli məhəbbəti qismət eləsin inşallah Bu gülün bir adı var, Quranda kövsərdir bu gül. Bu gülün bir adı var, Quranda kövsərdir bu gül. Yenə bir ayə gəlib adına ətərdir bu gül. Nə ona bənzər olan var, nə də bənzərdir bu gül. Bu elə güldür, ona möminələr xadimədir. Bu gülün bir adı var, məsumdur bu gül, Fatimədir. Gül çöhrəsi olmuşdu pərişan şəkülündə Cibril gətirib müjdəni fərman şəkilində Müşriklər onu məyus edib Söylər rəvami əftər deyər işxənd edən nadan şəkülündə Dərk eyləmək istərsən əgər Fatimə kimdir? Zəhra özü bir hur idi insan şəkülündə Allah buyurub Fatimə ilə Əli eşqin Olmuşdu iki cismidə bir can şəkülündə Nurdan yaranan Öylə gözəllik verib Allah Gördükdə mələklər qalıb heyran şəkülündə Dünyaya səyib Hamı müsəlman doğularsa Dünyaya səyid Hamı müsəlman doğularsa Tərk etməli dünyanı Müsəlman şəkilində Yaranandan bu bəşər Əkizli xeyr iləşər Düz yolun tutsan əgər Hamı rəhmət diləyər Kim ki təqvanı tutar, o da cənnət qazanar Kim ki təqvanı tutar, o da cənnət qazanar Sevə Allahı əgər, sevə Allahı əgər Sevə Mövlanı əgər, deyə Allah əkbər Bəşər, əkizli xeyr iləşər Yaranandan bu bəşər Əkizli xeyr iləşər Üz yolun tutsan əgər Hamı rəhmət diləyər Kim ki təqvanı tutar O da cənnət qazanar Kim ki təqvanı tutar O da cənnət qazanar Sevə Allahı əgər Sevə Allahı əgər Sevə Mövlanı əgər Deyə Allah əkbər
Peygamber nazil eliyip Kur'an'ı Kur'an'ı, Kur'an'ı Huda Peygamber nazil eliyip Kur'an'ı Sureler düz yola talip eliyip insan'ı Ayalar şehron olur etmeye insanın nüksan Tanrı öz bendesine hifz-i kılıp fermanı Tanrı öz bendesine hifz-i kılıp fermanı Kim ki tekvanı tutar o da cennet kazanar Kim ki tekvanı tutar o da cennet kazanar Seve Allah'ı eğer Seve Allah'ı eğer Seve Mevlan'ı eğer Deye Allah Ekber Seve Allah'ı eğer Seve Allah'ı eğer Seve Mevlan'ı eğer Deye Allah Ekber Seve Allah'ı eğer Seve Allah'ı eğer Seve Mevlan'ı eğer Deye Allah Ekber Seve Allah'ı eğer Seve Allah'ı eğer Seve Mevlan'ı eğer Deye Allah Ekber Allah mübarek eylesin, Allah hoşbaxt eylesin. Amin inşallah, amin, yine de amin. Seve Allah'ı ürəkdən. Bəli, Allahlı, imanlı, kamil bir məclisdir. Deyirlər, Loğman həmişə oğluna deyərmiş ki, iki şeydən qorx. Bir Allahdan, bir də Allahdan qorxmayanlardan. Çox şükürlər olsun. Allah qorxusu hər birimizin ürəyində müqəddəs bir qorxudur. Və bu məclis də Elə Allahlı, imanlı, kamil bir məclisdir. Əsil Hacı Sücayətin adına layiq olan bir məclisdir. Və bu ada layiq olan məclisdə iştirak edən doğmalar, əzizlər, sizin də qapınıza, ocağınıza, işığınıza, nurunuza, belə gözəl məclislərə, toylu vüsatlı günlərə dəvət alar. Vallahi billahi, elə bil tüklədə musiqi festivalıdır. Açıq səma altında gözəl bir məclis. Bizlər üçün, sizlər üçün bu gözəl şəraiti quran yaradan Kərbəlayı Valih qardaşımıza, Bu mağarın yiyəsi, bu çadır palatqanın sahibi hər birimiz adından təşəkkürümüzü, minnətdarımızı bildirək. O mənadan ki, bu gözəl məclisin gözəl keçməsindən ötəri, mən deyərdim ki, əlindən gələni yox, əlindən gəlməni də eləyib. Eşq olsun Kərbəlayı Valih qardaşımıza və onun kollektivinə. Sizlərə isə arzulamağımız qalır, əziz dostlar. Yalnız və yalnız mənalı istirahət. Yeyin, için, deyin, gülün, nuş eləyin. Arzulu məclisdir. Arzum budur bu şən həyat. Daim gülsün üzünüzə, can sağlığı və saadət nəsib olsun hər an sizə. Arzum budur bu dünyada, yeyin, için, ömür boyu, ulu tanrı qüdrəti ilə mübarək etsin bu toyu. Bir daha bu toy mübarəkdir, valideynlərə göz aydınlığı verək, əziz xələf valideynləri təbrik edək, ömürlərini, günlərini, övladlarının, balalarının yollarında şamçıraq eyləmiş bütün valideynlərə beləcə övlad toyların, Bala məclislərin arzulayaq. Əziz dostlar, ilk təbriklər gələcək, ilk xeyirdualar gələcək, təbii ki, valideynlər adından. Və mən xahiş edirəm, bəyimizin atası Hacı Sıcayət, zəhmət olmasa, yaxınlaşın. Gəlin qızımızın atası Hacı Rahib, sizlər yaxınlaşın. Bir alqışlar gəlsin, əziz dostlar, valideynlərin şərəfinə. Atalarımız, analarımız var olsunlar. Eşq olsun belə gözəl valideynlərə. Görəndəki gəlir bir az saxta Ədəblə qalxarlıq əyərə dərhal Hamı belə mərifət qanacaq idi Qabaqlar həyatına maraqlı idi Qohum qonşu səsli soraqlı idi Sağlayacaq Dünya bizim məhlə boyda idi Balalarınızın xoş günüdür, əziz qohumlar. Allahdan arzu edəyin ki, övladlarınız, balalarınız xoşbəxt olsunlar. Çünki övlad xoşbəxtliyi elə validin üçün baş uzalığıdır. Allah o baş uzalığı sizlərə qismət eyləsin, nəsib eyləsin. Amin. Hacı, buyurun. Ya Allah, tüm qonaqlarımızı Salamlayıram. Dəvətimizi qəbul etdiyi üçün hamınıza tək-tək təşəkkürümü bildirirəm. Allah bütün subaylara
evlatlarınıza güzel toy bisat kismet dilesin ve bizde iştirak edeyim. Fırdım ellim, hemşe toylarda olasınız. Kollektivinizle Allah kademlerinizi uğurlu eylesin. Manaf kardeşimiz de bizim konağımızda Allah can sağlığı versin inşallah. Hem de bizim komşumuzdur. Bu zonada komşudur bizden. Allah can sağlığı versin inşallah. Allah selamet edesin. Bu yakınlarda malumdur ki demek olar ki doğuturanların 90% bunu okuyup güzel bir terbiyedi, dersdi. Bütün evlatlara Allah Teala valideyn hizmetini kismet eylesin. Olan hadisedir ki Allah bütün hastalarımıza şifa versin. Bu günleri her birimiz şehitlerimizin ruhu karşısında borçluyuz ve isterdik ki onların ruhu bizleri duası karar versin. Böyle bir güzel toy nişan onlara kismet olmadısa da bütün halkın kalbinde ebedi olarak onlar bir meşal yandırdılar ki her zaman o meşal yaşayacaktı. Hasta bir ata vardı. Oğlundan çoktan istediği, yani uşaklık vaktinde, malumdur ki uşaklık vaktinde yediğimiz o çöreğleri, yemekleri, bugünleri Allah gelinlerin kademleri mübarek eylesin. Cavanlar pişirebilmese de bugün şirniyat satılan yerlerde Lənkəranda vardı. Xüsusi bişi vardı. O vaxtları keçmiş zamanda. Məxsusən gəlin köçən zamanı gəlinin anası bişi bişirərdi. Verərdi anasına. İndi onlar hamısı dəyişilib. O yeməklərdən atanın meyli çəkir və oğluna deyir ki, atacan, belə bir yemək, bir yemək istəyirəm. Oğul deyir ki, atacan, sabah seni elə bir qədim restorana, yeməkxanaya aparacağım ki, orada çörək yiyərik. Məlumdur ki, inkişaf eləmiş ölkələrdə müəyyən yerlər var ki, qədim xörəkləri orada hazırlayırlar və bu da atasını aparır. Qısa danışın, vaxtınızı almayaq inşallah. Və atanın sevdiği yemeni ona hazırlattırır, getirir. Ata istir ki, evvel özü yesin. Ve malumdur ki, Allah verdiğin yavaş yavaş bizden alır. Göz uzaqdan görür, yavaş yavaş yakınlaşır, kulak ve diğer azalar. Atanın da eli esir ve yemeği tökür üstüne. Diğer oturanlar hamısı bu halı görəndə bir qədər çəkinirlər, deyinirlər, belə baxışla baxırlar. Ancaq oğul o ətrafda olanların heç birinin nəzərini yadında saxlamır və onlara fikir vermir. Və götürür atasının müəyyən yeməyini köməkliyi ilə atasını yedizdirir və aparır əlini, üzünü yuyur, paltarını təmizləyir. O qıraqdan ki tənəli gözlər vardı, onlara heç bir etina eləmir və atasının qolundan yapışır. Qapıdan çıxanda orada oturan bir nəfər aqsaqqal durur. Deyir, oğul dayan. Oğul dayanır, deyir, buyur aqsaqqal. Deyir, siz burada nəyi yaddan çıxartmışsınız?
Oğul baxır ki, bəri sumkam əlimdə, atam yanımda, açıqısı yanında, hər şey deyir, heç bir şey deyir. Diqqətlə yadına sal, nə yaddan çıxartmışsınız? Bir neçə və təkrar deyir, heç bir şey, hər şey nə indi gəlmiş demələn ki, deyir, xeyr. Siz burada mərifəti yaddan çıxartdınız, ədəbi yaddan çıxartsınız, əxlaqı yaddan çıxartsınız, bizim üçün əbədi xatirə qoydunuz burada. Siz bura daxil olanda hamısı sizə kin-küdürətlə baxırdı. Atıya bir xidməti atanın yeməyin dağılmasına, onların heç bir nəzərinə siz fikir vermədiniz, utanmadınız. Ki ataya xidməti özü üçün böyük bir şərəf bildiniz. Bəli, bütün oğullara, bütün balalara Peyğəmbərimizin bu hədisini hər gün yad etməyi arzu edirəm. Behişt namaz qılmaqla deyil, behişt oruç tutmaqla deyil, behişt həccə, Kərbəlaya, Məşhədə getməklə deyil, behişt ata-ananın razılığı ilədir. Cəfər bala, dünən və ondan qabaq ki, çoxları mənə tənə vururdular ki, hacı meyxana gəlir, muzika gəlir. Deyir, mənim bala, Allah Hazreti Aleyhisselam'ın kelamıdır, bir aileye güzel evlat veripse ona da hiçbir şey lazım değil. Dedim benim balalarım, Allah saklasın, Allah bəd nəzərdən uzaq eləsin, məni incitmeyiblər. Müxtəlif kapılara mən getməmişəm, pul xərcləməmişəm. Ona görə həmin pulu mən balalarımın xoş günündə xərcləyirəm. Allah bütün valideynə əxlaqlı, gözəl övlad qismət eləsin inşallah. Allah toyu mübarək eləsin. Gəlinimizin qədəmi mübarək olsun. Allah Taala hər iki tərəfə xeyir versin inşallah. Allah Taala əxlaqlı övlad qismət eləsin. Həmişə toylarda olasınız. Allah mübarək eləsin. Axşamınız xeyir olsun. Allah Taala belə gözəl günlərdən bütün qafları qismət eləsin. Hacı, mən diqqətlə bir gün baxdım həyata, həqiqətən bu həyat sırf toy eləmək üçün də. Allah bu həyata həmişə toy qismət eləsin. Biz də üzü açıq gəlib iştirak edirik. Hacıdan sonra danışmaq çox çətindir. Cəhd eləmək fikrim yoxdur. Bir şey deyim ki, 25 il əvvəl mənim toyumda firi olub, Əkbər Paşa ilə. Şükürlər olsun ki, uğurlu olub. Xoşbət ailəm var. İnşallah düşərli olur. Təbrik edirəm. Çox sağ olun. Allah mübarək. Zəfər bəy, bax, mən 40 ilə yaxın toylara gedirəm. İlk dəfədir ki, atanın bu cür xeyir duasını işidirəm. And olsun Allah. O sidq ürəkdən dedi o xeyir sənə. Allah sənə həmişə gözəl övladlar qismət eləsin. Amin. Amin inşallah. Hacı, Allah xeyrizi versin. Göz dolusu görəsiniz. Allah gələn günlərini xeyir eləsin. Evlərindən dini manaski olmasın inşallah. Allah mübarək eləsin. Bir alqışlar gəlsin atalarsan. Və inşallah bu ailəni istəyənləri hamısını rəqsə dəvət edirik. Buyurun, siz Rubin qadın olun. Elimizdə toy olsun, hamı mehriban olsun, hoş gəlibdir qonaqlar, yanı dəlvan çıraqlar. Elimizdə toy olsun, hamı mehriban olsun, hepsiləsini qonaqlar, yansı dəlvan çıraqlar. Qızışdır ay bu məclisi, heyran edən yer gəzi. Şana yusta, eyhan aləmə yayılsın səsi. Qızışdır ay bu məclisi, heyran edən yer gəzi. Şana yusta, eyhan aləmə yayılsın səsi.
mübarək eylesin. Belə yox, Cəfər bəyimizi alqışlayaq eləşək əziz dostlar. Əllər gəlsin gözəl bəyimizin şərəfinə. Maşallah olsun, alqışlayan əlləriniz, qollarınız yorulmasın. Hər birimizə can sağlığı, musiqiçi dostlarımız var olsun. Həmişə toylarda, şadlıqlarda iştirak eləyəsiniz. Manaf müəllim, zəhmət olmasa sizləri dəvət eləyək meydana. Bir alqışlar gəlsin, alqışlar əziz dostlar. Əllər gəlsin. Bir gözəl alqışlar gəlsin. Manaf müəllimi dəvət eləyək. Axşamınız xeyir olsun əziz və hörmətli qonaqlar. Mən də salamlayıram burada oturan qonaqları, bəyimizə, gəlinimizə göz aydınlığı verəm. Onun valideynlərinə göz aydınlığı verəm. Fir qardaşım, sənə təşəkkür edirəm. Belə gözəl məclis aparsın. Valla kim Bakıdan gətirirsə böyük səhv edir. Heç dollardan geri qalan da ölsən. İnsan kimi insansan, oxuyan kimi də oxuyansan. Tamamdır qardaşım, siz də çox gözəl hər şey. Mən bacım, həmişə bütün ansambuldakı göz qabandadır. Təbrik edirəm və mənim qonşum Sami qardaşıma dərin təşəkkürümü bildirəm ki, məni bura məclisə dəvət edib. İstəyirəm bir balaca muğam oxuyum, sonra inşallah davam edərik. Anan zəhmətindən böyütdün məni, anan zəhmətindən böyütdün məni, anan zəhmətinə qurban olmayan. Nə dosta bağışaydın, nə də düşmənə. Ne dosta bağışaydın, ne de düşmene. Geniş reyne kurban amana. Sen beni yakşadan canım sana. Uzun geceler yıksız kaldın sen ayağına. Mən körpəyken olanda laylamı çaldın ayağına. Her derni yakmayanda laylamı çaldın. Yıksız gecene kurban amana. Sen beni yaşadan canım sanana. Gözüm sanana, yüreğim sen ayağına. Hələ də borcunu qaytarmamışam. Hələ də borcunu qaytarmamışam. İzin ver qarşında diz çöküm ana. Fərhadı neynirsən özün Fərhadam. Bisutda rəsmini qoy çəkim ana. Sənə çiçək desəm güllər inciməz. Sənə külək desəm yerlər inciməz. Heykəlini yonsam əllər inciməz. Oğul sarayımı qoy tikim ana. Dünya gözəllərin sonası sənsən. Ülvi məhəbbətin mayası sənsən. Dünyada analar anası sənsən. İzin ver qarşında diz çöküm ana. İzin ver qarşında diz çöküm ana. Diz çöküm ana. Bananın yanında qurbandır canım. Ana can istəyirsən öldür günən anamdır canım. İstəmirəm bu dünyada bir gün yaxşansız qanım. Sağda yüreğine qurban amana. Sen beni yaşadan canım sana. Yüzüm sen ana, yüreğim sana yana. Müzik
İnek kestelenmişim, derdim tek sana kalıp ayağına. Yatağda ben yatmışam seninle ayağına. Kurban olum aksasına tenine ben. Sen bana hayat bahşettin, ben ise... Bir alkış gelsin beynimizin şerefine. Bak böyle bir toy isterim. Ortaya gel, ortaya gelin bana. Yakın gelin. Beyin dostlar hamsı dursun. Biraz da yakın gelin. Kalimlere merhem olan nurlu güneş o isterim. Güzelliğin yanda kalan, güzelliğin yanda kalan. Bak böyle bir toy isterim. Bak böyle bir toy isterim. Bak böyle bir toy isterim. Böyle böyle bir toy isterim. Temellerin şehşesidir, bülbülün cehşesidir. Nenelerin nevmesidir, nenelerin nevmesidir. Beşiyle vay vay isterim, bak böyle bir koy isterim. Beşiyle vay vay isterim, bak böyle bir koy isterim. Aleme düşsün avazı, üç ballı iki kızı, üç ballı iki kızı. Ben gelene pay isterim, bak böyle bir toy isterim. Ben gelene pay isterim, böyle böyle bir toy isterim. Beyin dostlar iyi oynamı, tam bir yer. Sallıklar ile aşırı toya düşmüşüdü. Yardı yarın yaraşırı, yardı yarın yaraşırı. Vay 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 vay. Yardı yarın toy isterim, bak böyle bir toy isterim. Böyle böyle bir toy isterim, bak böyle bir toy isterim. Ha, ha, hu. Azizim sini sini, doldur ver sini sini. Ben ayaz yarım geleyim, neynine mönkesini. Ben ayaz yarım geleyim, neynine mönkesini. Adamlar, adamlar, sensiz gönlüm yanarlar. Hayırlar, hayırlar, yarımı bana gönder. Adamlar, adamlar, sensiz gönlüm yanarlar. Hayırlar, hayırlar, yarımı bana gönder. Sizim aydın olsun, gün doğsun aydın olsun. Bugün güzel bir gündü, gözünüz aydın olsun. Bugün güzel bir gündü, gözünüz aydın olsun. Adamlar, adamlar, sensiz gönlüm kanarlar. Hayırlar, hayırlar, yarını bana gönder. Adamlar, adamlar, sensiz gönlüm kanarlar. Hayırlar, hayırlar, yarını bana gönder. Ayırdılar, zulmünden ayırdılar. Ben yerden ayrılmazdım, zulmünden ayırdılar. Ben yerden ayrılmazdım, zulmünden ayırdılar. Adamlar, adamlar, sensiz gönlüm kanarlar. Hayırlar, hayırlar, yarını bana gönder. Adamlar, adamlar, sensiz gönlüm kanarlar. Hayırlar, hayırlar, yarını bana gönder. Gelin gelin, ay bu yedin anası, yedine gelin gelin.
Alkışlar gelsin aziz dostlar. Manaf Ağayev, Firudin Masallı. Dostlar sizlere can sağlığı. Oynayan elleriniz, kollarınız yorulmasın. Maşallah. Musiqiçi dostlarımız həmişə toylarda, şadlıqlarda iştirak edirsiniz. Firi xəstə gedir, həkim yanına, həkim vitamin yazır. A, B, C, Y. Elə xəstə gəlsin bizim yanımıza qardaş. Vitamin bizdə. Do, re, mi, fa, sol, ya, si. Bundan yaxşı vitamin. Eşk olsun sizlere. Adlarınızı bir-bir çekmeyelim dostlar. Həmişə toylarda, şadlıqlarda iştirak edirsiniz. Var olasınız da musiqiyə, sənətə, sənətkara qiymət verən, bu gözəl məclisdə iştirak edən, hər birimiz adından bir daha Hacıya göz aydınlığını verək. Hacının gözləri aydın olsun. Qoy Hacının sağ əli bu gözəl məclisdə iştirak edən bütün valideynlərin başına. Beləcə vaxtı çatanda övlad toyunun bala məclisinin axsaqqalı olsunlar, əziz valideynlər. Bir daha hər birimizə övlad toyları, bala məclisləri. Bu toydan, bu məclisdən Allah hər iki ailəyə, hər iki tərəfə xeyir versin deyək. Hacı, hər iki tərəf bu vaxta canı idi. Amma bugündən etibarən Allahdan arzu edəyin ki, bir tərəf olsun. Ocağınıza, nurunuza, işığınıza həmişə toylu fısadlı məclislərə dəvət Allah. Allah bu gözəl toydan, bu gözəl məclisdən, bəli, hər iki ocağa, hər iki nura, hər iki işığa xeyir versin. Təbriklər gəlir əziz dostlar. Bəyimizin və gəlin qızımızın əmiləri, dayları iştirak edirlər. Mən ilk öncə bəyimizin bu gözəl məclisdə iştirak edə bilməyən İsfəndiyar əminin təbrikləri var. Müəyyən səbəblərə görə iştirak edə bilmir. Dəfələrlə xeyir duaları göndərib, təbriklərini göndərir. Biz də kaset vasitəsilə, mikrofon vasitəsilə İsfəndiyar əmini bir əmi kimi təbrik edirik. Bir əmi kimi gözləriniz aydın olsun deyirik. Və burada iştirak edən Ülfət əmi sizlərə göz aydınlığını verək. Övladlarınızdan, balalarınızdan, ocağınızdan, işığınızdan görəsiniz belə gözəl toylardan. Və bəyimizin dayısı Elxan dayı, sizləri təbrik edək. Bir dayı kimi gözləriniz aydın olsun. Gəlin qızımızın əmiləri, dayıları, hökməli dayı başda olmaq şərtilə, əziz ağsaqqallar. Allah bu gözəl məclisdən, bu gözəl toydan sizlərə xeyir versin.
və Rəsul əmi başda olmaq şərtilə Hacı Malik və bütün əmirlər sizlərə göz aydınlığı verək. Qoy Allah Taala sizlərə xeyir versin. Gəlin qızımızın qədəmləri ruzulu, bərəkətli olsun. Və xahiş edirik bəyimizin, gəlinimizin, əmirləri, dayıları zəhmət olmasa görəsən sevginin indi neyir? Onun üçün burnumun ucunu göynəyir. Bir dəri darxıma keçir ki hərdən. Laf istəyirəm köçüm gedim şəhərdən. Bu şəhərdən, səhərdən köçüm gedim şəhərdən. İstəyirəm köçüm gedim şəhərdən. Sən o vaxtı kətdən qatarla getdin. Bəyimizin və gəlin qızımızın əmiləri, dayıları, yaxınlaşın bizlərə. Bir daha Allah xeyir versin. Çox-çox mübarəkdir. Bəli, biraz öncə İsfəndiyar əminin də təbriklərini bildirdik, xeyirdalarını da bildirdik. İndi buyursunlar, əmilər, dayılar, eşq olsun sizlərə. Bəli, ya Allah, aqsaqqalımızdan başlayaq. Buyurun. Axşamınız xeyir olsun, əziz toya gələnlər. Hamınızı salamlayıram. Allah mübarək eləsin. Allah hər iki tərəfə xeyir versin. Çox mübarək. Allah xeyir versin. Çox sağ olun, Allah razı olsun. Biz də təbrik edirik qardaşımı, Hacıya göz aydınlığı veririk. Gənclərə də üzr ömür, can sağlığı, xoşbaxtlıq. Allah xeyir versin. Allah hacılara xeyir versin. Hər ikisi hazırdır. Allah xeyir versin. Salam olsun hər kəsə. Hamınızı xoş gördük. İlk növbədə Sücət qardaşımıza, Rahib qardaşımıza xeyir duamızı veririk. Gözəl bəyimiz, həyatda gözəl həyat, sağlam həyat, sağlam ağız, sağlam mədəniyyət, sağlam tərbiyə olan yerdə hər şey yaxşı olar inşallah. Elimizə toy yaraşır. Təsəvvürlə bizim kətdə Moğolların toyu belədir. Gör, o birilərin toyu necə keçəcək. Həmişə elimizdə toy olsun inşallah. Süfrəniz bol olsun inşallah. Aqsaqqal qonağımızdır, əmidir bunlar. Və əmilər buyuracaq bura. Royal, uşaqlar yə bura. Hörmətli məclis iştirakçıları, hamımız həcinin ailəsinə xoş gəlmişik. Mən də bugünkü günü hər iki valideynin, gənclərin valideynlərinə göz aydınlığı verirəm. Qoyunların gözləri aydın olsun. O iki gənc bala bu ailədə xoşbəxt olsun, gələcəkləri parlaq olsun. Həmişə onların xoş günləri, valideynləri sevinsin, keçsin sevinsinlər. Sağ olun, bütün bu eldə, obada həmişə xeyir əksik olmasın. Gözəl el obadı mənim çox-çox xoşuma gəldi. Həmişə bu şənlik bu eldən, obadan əksik olmasın. Xoşuna gələr də 3 gündür qonaqda hava yiyir, əlbəttə xoşuna gələr. Allah üç dəfə xeyir olsun, çox mübarək, cəmanlara üzrünə ömür, can sağ olun. Xoş baxın, hər ki oynamaqdır, vəssalam. Xoş gəlmişsiniz, Allah xeyir versin, çox mübarək. Allah xoş baxın. Əmilər, dayılar. Təşəkkür edirəm. Təşəkkür. Çox sağ olun, mənə fəalim, var olasınız. Dostlara, doğmalara can sağlığı diləyək. Oynayan əlləriniz, qollarınız yorulmasın deyək. Elə toy sözündəki o hərfi də oynamağa işarədir. Həmişə belə gözəl toylarda, belə gözəl məclislərdə sağlıqlar deyəsiniz, təbriklər deyəsiniz və qol açıb oynayasınız. Əziz dostlar, böyük məclisdir. Yəni, ayrı-ayrılıqda sifariş verilməyəcək. Əgər ayrı-ayrılıqda sifariş verilsə, gərək bu toy 3 gün, 3 gecə çəkə. O mənadan, əziz dostlar, biraz yığcam formada, yəni maşallah olsun, meydanımız genişdir, hamı oynaya bilər. Həmişə belə gözəl toylarda, belə gözəl məclislərdə iştirak edəsiniz. Bir daha yeyin, için, deyin, gülün, nuş eləyin. Nə qədər bizlərə, sizlərə vaxt ayrılıbsa, ondan mənalı sürətdə istifadə edək. Allah bu gözəl toydan, bu gözəl məclisdən sizin də qapınıza, ocağınıza, nurunuza qismət eləsin. Bir daha hər birimiz adından Cəfər bəyi təbrik edək, valideynlərin gözləri aydın olsun deyək. Təbriklərimiz var, əziz dostlar, xeyirdalarımız gəlir. Hacının xalası oğlanları, hacının dayısı oğlanları, hacının əmisi oğlanları bu gözəl məclisdə iştirak edirlər. Və mən xahiş edirəm, hacı adı gözəl, Zöhrab, İsabala qardaşlarımız. Başda olmaq şərti ilə əmi oğlanları,
xala oğlanları, day oğlanları, hər birimizə bu gözəl toydan, bu gözəl məclisdən sizlərə arzu edərdik. Və xahiş edirəm, buyurun meydana, təbriklər üçün, xeyir dualar üçün. Əmi oğlular, xala oğlular, day oğlular. Eşq olsun sizlərə. Buyurun zəhmət olmasa. Evet, xahiş edirik. Çox-çox mübarəkdir. Allah xeyir versin. Həmişə toylarda, şadlıqlarda iştirak edəsiniz. Və xahiş edirəm, Mirhabil qardaşımız, Miryahya qardaşımız, dayoğlu Ramil qardaşımız və hər birisə Allah bu gözəl toydan, bu gözəl məclisdən xeyir versin inşallah. Həmişə toylarda, şadlıqlarda iştirak edəsiniz. Var olasınız. Məhəmməd, demək əmi oğlular, dayı oğlular, xalı oğlular. Bir özümüz özümüzü alqışlayaq əziz dostlar. Eşq olsun aqsaqqallarımıza və eşq olsun Hacı Sücayət ataya və bütün qohum əqrəbalarına. Yalla, aqsaqqal, buyurun. Bütün qonaqları salamlayıram. Ulu Tanrıdan arzu edirəm onların hər birisinin qapısında belə gözəl toy məclisi olsun. Allah Teala bizə imkan versin, biz də iştirak eləyək. Xalı oğlum Şücayətə. Onun qohumuna göz aydınlığı verirəm. Allah onun qohumun canını salamat eləsin. Mən o ailəni yaxşı tanıyıram. Şükür Allaha ki, təmiz qanlı bir ailə ilə qohum olmuşuq. Allah Teala bu qohumluğumuzu əbədi, daimi eləsin. Gəlinimizin ayağı düşərli olsun. Ruzu bərəkətli olsun. Allah Teala onlara gözəl övladlar versin. Bəyoğlanı təbrik edirəm. Allah səni xoşbəxt eləsin. Ürəyində olan bütün arzularına çatasan. Bəxtəvər olasan. Daha belə Tamadanın yanında danışmaq qəbahətdir, amma biz danışırıq. Yox, mənim sənə böyük hörmətim var, çünki səni yaxşı tanıyıram. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Allah xeyir versin, xoşbəxt olsunlar. Allah Teala nə qədər ömür veribsə, bəylə gəlinimiz xoşbəxt yaşasınlar. Xoşbəxt yaşasınlar. Bir də arzu edirəm, Cəfər. Arzu edirəm ki, necə o ailə varsa, siz ona yararlı bir ailə olasınız. Onu arzu edirəm. Salam, axşamınız xeyir. Mən də bütün bu deyilən təbriklərə qoşulurum. İlk növbədə də hacılara, hər iki hacıya mən göz aydınlığı verirəm. Allah bu toyu mübarək eləsin, xeyirli, bərəkətli olsun. Cavanlar da ki, bu cavan Allah sizlərə can sağlığı, bu kəşməkeşli həyatda can, layiqli addımlar atasınız. Çox sağ olun. Salam əleyküm, hacı. Allah xeyir versin, çox mübarəkdir toyu. Allah mübarək eləsin. Belə bir şərf fırçası var, deyir ki, Allahım mənə O qədər səbir ver ki, dəyişə bilmədiklərimi mərdliklə qəbul eləyim. O qədər güc ver ki, həyatda dəyişə bildiklərimi dəyişim, iz qoyum və o qədər müdriklik ver ki, yaxşını pisdən ayıram. Mən Cəfər xal oğlumuza həmin bu səbri, həmin bu gücü və həmin bu müdrikliyi arzu eləyirəm. Azca da deyirəm, Allah xeyir versin, həmişə Bu ocaqda toy olsun, şadlıq olsun, büsat olsun. Və Allah Teala sizin bütün ürəyinizdəki o xoş arzuları çin eləsin. Həmişə Cəfər qardaşıma, yəni arzulayıram ki, Mir baba qardaşımız da dedi, yəni bu ocağa layiqli bir övlad olsun. Doğrudan da bu ocaq çox yaxşı, çox gözəl bir ocaqdır. Bizim uşaqlığımız da elə burada keçib. Və həyatda, yəni öz babana, öz ulu babana, öz atana layiq bir ailə başçısı olasan, layiq bir övlad olasan. Bu ailənin təməli bugün burada qurulur, bu halallıqla qurulur. Arzu eləyirəm ki, bu halallıq, bu ruzi, bu xeyir, bərəkət ömrünüzün axırına qədər sizi, yəni həmişə rus demişkən sapravajda teləsin. Bir daha təbrik eləyirəm, Allah bu toyu mübarək eləsin. Sağ olun. Çox mübarək, Allah mübarək eləsin, Allah xoşbəxt eləsin, bəxtəbər olasınız. Mən də öz növbəmdə Allah hər iki tərəfə xeyir versin, oğullu qızlı olsunlar. Allah hacıya can sağlığı, uzun ömür, ailə saadəti və xoşbəxtlik hazırlayıram. Allah bu toyu mübarək eləsin.
Cəfər xoşbaxt olasın. Hacı, təbrik edirik. Cəfər, təbrik edirik. Sənə can sağlığı, sənin ailənə can sağlıq. Gələn il bu vaxtın bir dənə gözəl, bir yaşında bir oğlun olsun. Səni təbrik edirəm, öpürəm səni. Çox sağ olun. Allah mübarək eləsin. Oğlu qızı olsunlar. Allah hər iki tərəfə xeyir versin. Çox mübarək, çox mübarək. Hacı, Məkkənin qucağında, od yanar ocağında. Gün o gün olsun, Cəfərin balasını oynadasan qucağında. Amin inşallah, yenə də amin. Keçid alaq musiqilərə. Buyurun. Bu yaşlı ağacın altı bizimdi.
Gülüm gülüm istiyorlar, gülüm gülüm gelir. Alkışlar gelsin buraya, ortaya gelin, alkışlar da gelsin inşallah. Benim için güzel bir alkış da gelsin. Spasibo başı. Spasibo, spasibo. Spasibo. Çetin. Ellere! Çok sağ olun. Beyimizi alkışlayarak eyleşeyiz aziz dostlar. Eller gelsin güzel beyimizin, Cefer beyimizin şerefine. Narahat olmağa değmez aziz dostlar. Siz burada, biz burada. Burada aksakal kardeşlerimiz var. Burada atalar iştirak edirlər, aksakallarımız iştirak edirlər. Bəli, onlara da meydan verək. Bu güzel meclisimizdə iştirak edən cavanlarımıza da can sağlığı, qocamanlarımıza da, aksakallarımıza da. Allah bu güzel toydan, bu güzel məclisdən bütün kapılara, bütün ocaqlara kismet eylesin, nesip eylesin inşallah. Amin, yine de amin. Hazı Mirəkbər, bu aileye, bu ocağa doğma olan, aziz olan, yakın olan, elə o dini terminle desek, məhrəm olan insan. Ve Hazı ilə bahəm güzel dostlar, kardeşler burada iştirak edirlər. Ben her birinizi salamlayıram. Deyirlər, insan harada sevilirsə, orada da gereklidir. Hazılar, Kərbəlaylar, siz bu bu ocaqda gereklisiniz, bu ocaqda lazımlısınız, bu ocaqda sevilirsiniz. Ben bir daha sizin her birinizi ayrı-ayrılıqda təbrik edirəm. Ve xahiş edirəm, Hacı Mirəkbər, Hacı Elçin, Hacı Mirəzim, Hacı Məzlum, Kərbəla Yüvviqar, Hacı İbrahim. Zəhmət olmasa yaxınlaşın, təbriklər için, xeyir dualar için. Buyurun. Allah Muhammed ya Ali, Allah Muhammed ya Ali, Allah Muhammed ya Ali, Allah Muhammed ya Ali. Allah verip bize payı görsün bu dünyanın ayı. Allah verip bize payı görsün bu dünyanın ayı. Gelir Məhərrəm
ayı Allah Muhammed ya Ali gelip Muharrem ayı Allah Muhammed ya Ali. Hacılar var olsunlar. Həmişə toylarda, şadlıqlarda iştirak eləsiniz. Allahdan arzu edeyim ki elə Azərbaycanımızda, torpağımızda, elimizdə hacılarımızın da sayı çoxalsın və hacılarımıza layiq olan məclislərində. Amin inşallah. Buyurun. Əvvəla təşəkkür edirik. Bizlərə söz verdiyinizə görə çox sağ olun. Mən Hacı Şücaət qardaşımız neçə illər bir yerdə zəvvar aparıb gətiririk. Allah Hacı Şücaət əminə balasına xeyir versin. Allah mübarək eləsin. Cəfər balamıza Allah xoşbəxt eləsin. Qohum əqrabalı bir yerdə. Allah bu toyu mübarək eləsin. Allah təbarək tətala Hacı Şücaət əmini bu gözəl toydan çoxlu xeyir versin inşallah. Allah mübarək eləsin. Təşəkkür edirik, çox sağ olun. Allah mübarək eləsin. Çox sağ olun, mənə söz verdiyiniz üçün. Allah xoşbəxt eləsin, övladı da övladı olsunlar. İnşallah gələn bu vaxtı hacəmi nəvə oynasın. Çox sağ olun. Axşamınız xeyirli olsun, hörmətli toy iştirakçıları. Hər birinizi salamlayıb və bizi dəvət etdiyiniz üçün çox sağ ol deyirik. Hacı Şücaəti saatlərlə tərifləmək olar və onun övladı da atasından irs alır. Və bu gözəl gecədə Hacı Şücaətə göz aydınlığı veririk. Balasına inşallah Cəfəri xoşbəxt olsun deyirik. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin inşallah. Bismillahirrahmanirrahim. Allah mübarək eləsin bütün arzulara, bütün deyilən gözəl sözlərə biz də qoşuluruq. Mənim dayılarımdır. Allah çoxlu-çoxlu mübarək eləsin. Göz dolusu görsünlər həmişə bu həyətə, şad günlərə, həmişə bu elə, bu obaya, bu kəndə şad günlərə, xeyirli günlərə gələk. Allah mübarək eləsin, Allah hər iki tərəfə xeyir versin, xoşbəxt olsunlar. Həkər Paşa, çox sağ ol, Allah razı olsun. Allah Hacı Şücaət qardaşımıza xeyir versin, balası xoşbəxt olsun, evinə, ocağına həmişə toya gələk. Allah bütün subaylara toy qismət eləsin. Mən də öz növbəmdə bütün toy iştirakçılarını salamlayıram. Və eləcə də bizi söz deməyə, təbrik diləməyə dəvət edən, bizim üçün bu şəraiti yaradan qardaşlara çox sağ ol deyirəm. Hacı Şücaət bizim bu molla dili ilə deyəndə din sahəsində böyük qardaşımızdır və bu izdihamı görəndə bir daha Hacı Şücaətin necə gözəl bir şəxsiyyət olduğundan xəbər verir. Hacı haqqında qardaşımız dedi, çox söz demək olar, amma bizdə o qabiliyyət yoxdur. Hacı Şücaət şəxsiyyətinə biz söz deyə bilək. Elə bu kifayət edir. Allah hacını bu eldən, bu obadan, böyüklükdən, qardaşlıqdan heç zaman əsir eləməsin. Biz hacını həmişə özümüzə, şəxsən öz adımdan deyirəm, örnək bilmişik, nümunə bilmişik. Onun davranışı, onun əxlaqı, onun münasibəti, bu cəmiyyət, bu el, mən elə bilirəm ki, bu sadaladığım xüsusiyyətləri onda həmişə aşikar eləyib, həmişə görüb və həmişə çalışıblar Hacı Şücaətin şad günündə onun yanında olsunlar. Çox sağ olun, mən onun balasına Allah Teala'dan təbrik diləyirəm. Allah onları xoşbəxt eləsin, Allah Teala onları minbudaq eləsin
ve Hacı Şücaət'in inşallah ümid varıq ki onu davamçısı olacak. Çok sağ olun. Ben de bu deyilənlerden hamısı şərikəm. Allah xeyir versin, Allah mübarək eləsin. Bu kapıya daim xeyir işə, daim belə Hacı Şücaət'in sevimli gününə gələk. Bəyimiz de xoşbaxt olsun. Allah mübarək eləsin. Hacı, mən səmimi qəlbdən xeyir dua edirəm. Allah xeyir versin, xoşbaxt olsunlar. İnşallah bu evə, bu həyata biz həmişə xeyir işlərə gələk. Xeyirli olsun, mübarək olsun. Çox sağ olun. Hacı, həyatda az-az adam tapılar ki, öz adına oxşasın. Adınız üstündədir. Elə belə dəvdəbəli təntələni məclis qurmağa sücaya tələb edir, düzdür mü? Bəli, Hacı. Allahdan arzu edin ki, elə həmişə bu ocağa, bu nura beləcə toylu busatlı məclislərə dəvət alaq. Ocağınız, nurunuz həmişə beləcə qonaqlı qaralı olsun. Amin. Yenə də amin. Balalar, övladlar xoşbəxt olsunlar. Amin inşallah. İndi buyurun, Feri, qardaşım, həcələrimizin şərəfinə görək. Ya Allah, hacılarımızın şərəfinə buyurun. Çox sağ olun, həmişə toylarda, şadlıqlarda. Gəl həq yolunə gedməyəsən bağda, ey insan. Gəl həq yolunə gedməyəsən bağda, ey insan. Allah yoludur, haq yolu dünyada, ey insan. Gör Allah sənin üçün necə səhmanı yaratdı, ey, ey, ey. Gör Allah sənin üçün necə səhmanı yaratdı, ey. 6 günün ərzində bu dünyanı yaratdı. Sonra ya babam Adem, nenem Havvanı yarattı. Derin düşün Allah'u vusal, ya deye insan. Allah yoludur, hak yolu dünyada, ey insan. Allah buyurur, ey ey ey, kim mənə şəyək eyləsə hər gəy öz varlığımı yək. Eylərəm o ya bəndə ya keçəydi ömrümüz kaş. At hər şeyi, at hər şeyi, gəldiyinə ötür yaş. Allah verəcək əcrini üqbada, ey insan. Allah yoludur,
Hak yolu dünyada eğilin sayın. Tövbe ele bir dünyada der bazesi olmaz. Tanrım ele bir sebredi ki kasesi dolmaz. Tövbe ele bir dünyada der bazesi olmaz. Tanrım ele bir sebredi ki kasesi dolmaz. Kızımı eylerem o bende yanıyor. Baksın denize sadece bir zikir var Allah. Kimdir yatıran dalganı deryada ey insan. Gel hak yoluna gitmeye sen bade ey insan. Allah yoludur hak yolu dünyada ey insan. Gel hak yoluna gitmeye sen bade ey insan. Yoludur.